Sentyabrın 1-nə təyin edilən növbədən kənar parlament seçkiləri ilə əlaqədar Mərkəzi Seçki Komissiyasının maarifləndirmə proqramı çərçivəsində aşağı seçki komissiyaların üzvləri üçün treninqlər davam etdirilir. Hazırda seçki treninqləri Qaradağ rayonu seçki dairələrində də davam etdirilir. 4 gün ərzində 37 sayda seçki dairəsi üzrə 50 seçki məntəqəsinin 300-ə yaxın üzvü treninqlərə cəlb olunacaq. Treninqlər Mərkəzi Seçki Komissiyasının treninq qrupu tərəfindən hazırlanan cədvələ əsasən təxminən 30 nəfərə də aşağı seçki komissiyası üzvünün iştirakı ilə qruplar şəklində keçirilir. Seminar treninqlərinin keçirilməsinin əsas məqsədi seçki prosesində seçki sənədlərinin qaydasında yazılması, normativlərə uyğun işlərin görülməsi üçün bir daha komissiya üzvlərinə bu haqda məlumatlar verilir. Abşeron rayonu üzrə seçki dairələrində də treninqlərə start verilib. Mərkəzi Seçki Komissiyasının müvafiq qərarına əsasən 4 gün ərzində 48 saylı Abşeron 1-ci seçki dairəsi üzrə 38 seçki məntəqəsindən 228 nəfər treninqlərdə iştirak edəcək. Treninqlərdə iştirakçılara sayların köməkliyi ilə seçki günü məntəqə üzvlərinin rolu və vəzifələri, məntəqələrinin səsvermə hazırlanması, səsvermə günü prosedurları, səslərin hesablanması, səsvermənin nəticələri haqqında protokolun doldurulması və digər məsələlər barədə metodik məlumat və tövsiyələr verilir. Hal-hazırda 6 namizədlə biz seçkilərə gedirik. Onlardan 4 nəfəri partiya tərəfindən partiyanın namizədidir, 4 partiyanı təmsil edir, 2 nəfər öz təşəbbüsüyləndir. Hazırda onların müəyyən olmuş yerlər ayrılmışdır. Hal-hazırda namizədlərin təbliğat, təşkilat kampaniyası bildiyi kimi başlanmışdır. O proses davam edir. 49 saylı Abşeron 2-ci seçki dairəsi üzrə də artıq 2 gündür ki, seçki treninqləri trening qrupu tərəfindən hazırlanan cədvələ əsasən davam etdirilir. Mərkəzi Seçki Komissiyasının maarifləndirmə proqramı çərçivəsində təşkil edilən treninqlərə 36 məntəqə üzrə ümumilikdə aşağı seçki komissiyalarının 216 üzvünün iştirakı nəzərdə tutulur. Deməli, bir daha seçki prosesinin keçirilməsi ilə bağlı məntəqə seçki komissiyası üzvlərinin hüquq və vəzifələri, seçki günü məntəqənin seçkiyə hazırlanması prosesi və digər seçki məcəlləsinin tələblərinə uyğun olaraq bütün proseslər məntəqə seçki komissiyalarının diqqətinə çatdırılır. Artıq seçkilərə sayılı günlər qalıb, deməli, namizədlərin təbliğat, təşviqat prosesi başlayıb. Artıq namizədlər, deməli, açıq və qapalı yerlərdə görüşlərini keçirdir. Dairə üzrə seçki məntəqələrinə seçki bildirişlərinin verilməsinə də başlanılıb. 5 dəfə seçki məntəqəsi üçün 97 bildiriş. Xatırladaq ki, dairələr üzrə namizədlərin təbliğat və təşviqat kampaniyasına avqustun 9-unda başlanılıb, seçkilərə 24 saata qalmışa qədər davam edəcək. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.